Hırda bir uşağıdım ben gören zaman. Eşkiden sevdadan yoktu haberin. Baxırdı her şeye vurğun tək heyran, məsum quzu kimi xumar gözlərin. Bəzən rast gələndə nəzərlərimiz utanıb qaçırdın. Yadında var mı? Uşaqdıq. Yox idi dərdi sərimiz o günlər geriyə heç qayıdar mı? O şirin çağlardan neçə il keçir, ömür öz atını çapır dörd nala. Söylə o günləri yad eləyib bir bari getmisən mi sən də xəyala? Qaynar gözlərini gördüm yenidən, indi başqa məna duyuram onda. O odlu baxışlar özüm bilmədən qalamış könlümü, görünməz o da. Açmasam sinəmi yandırar bu ah, bir ürək sözüm var çırpma daşlara. Sizə bu qış çağı gətirdim pəna, çatdır öz əlinlə məni bahara.